Hər birinizi salamlayıram, əziz tələbələrim. Bu gün tibbi biliklərin əsasları 1 fənnindən sizlərə həzm sistemi adlı Yeni mövzumu izah edəcəm. Həzm sistemi mövzusunu biz aşağıdakı plan əsasında öyrənəcəyik. Qidalanmanın əhəmiyyəti, həzm sisteminin quruluşu, ağız boşluğunun quruluşu və ağız suyu vəzləri, udlaq və qida borusu, mədədə həzm, nazik və yoğun bağırsaq, qaraciyər və mədəaltı, bəzə İlk əvvəcə həzm prosesi orqanizmdə olan ə, müxtəlif bioloji proseslər içərisində özləri məxsus yer tutan ə, qeyd etdirdim ki, proseslərdən biridir və canlıları cansızlardan fərqləndirən əsas xüsusiyyətlərdən də biridir, məs onların qidalanmalarıdır. Həzm prosesinin, mübadilə prosesinin düzgün getməsi üçün mütləq qidalanma qaydalarına riayət olunmalıdır. Qidalanma orqanizmlə xarici mühitə

orqanların, toxumaların, hüceyrələrin quruluşunun tənzimlənməsində, onların yenilənməsində, bizim orqanizmimizin enerji ehtiyatının təmin olunmasında qidalanmanın çox mühüm rolu vardır. Biz gündəlik müxtəlif qida məhsulları ilə qidalanırıq. Bizim qəbul etdiyimiz qida məhsullarının tərkibi müxtəlif istər üzvi, istərsə də qeyri-üzvi maddələrlə zəngindir. Qeyri-üzvi maddələr təbii ki, su və mineral duzlar, üzvi maddələr istə isə xatırladım ki zülallar yağlar karbohidratlardır və 1 qram zülalın parçalanması nəticəsində 17.6 kilocal enerji ayrılır. 1 qram karbohidratın da parçalanması nəticəsində 17.6 kilocal enerji ayrılır. 1 qram yağın parçalanması nəticəsində isə 38.9 kilocal enerji ayrılır. Qida maddələri heyvani mənşəli və bitki mənşəli olmaqla da qruplaşdırılır və gündəlik qidalanma normalarına nəzər salsaq günləri bizim zülal məşəllili qidalara tələbatımız 85 qram olmalıdır. Bunun 48 qramını heyvani 37 37 qramını isə bitki zülalı təşkil edəcəkdir. Yağlara tələbatımız gün ərzində 80-100 qram olmalıdır. Bitki yağı isə 30 qram təşkil etməlidir. Və gün ərzində karbohidratlara olan ehtiyacımız isə 500 qram olmalıdır. Əgər qidalanma normalarına düzgün riayət etsək, onda mübadilə prosesi, həzm prosesi də düzgün şəkildə orqanizmdə gedər və heç bir ə, sonradan problemlərə, xəstəliklərə patofizioloji vəziyyət lərə gətirib çıxarmaz. Nöbətən slaydda artıq həzm sisteminin quruluşu özəksini tapır. İlk əvvəlcə qeyd etdim ki, qidalanmanın əhəmiyyətindən danışdıq, orqanizm üçün xassı rola malik olduğundan danışdım. İndi də qeyd etmək istəyirəm ki, orqanizmdə həzm prosesi gedir. Ancaq bu həzm prosesinin ilk əvvəlcə daha da Yəni aydınlaşdıraq. İ, təbii ki, qəbul etdiyimiz qida maddələri iri molekullu olurlar. E, yəni bu iri molekullu maddələrin də hüceyrə membranı tərəfindən məmləmsənilməsi Çox çətin baş verir. Ona görə də bu iri molekullu birləşmələr mütləq daha sadə birləşmələrə başqa tərsə desək, yəni üz monimerlərinə parçalanmalıdır. Ona görə də orqanizmində yəni bu maddələrin ə, istər mexaniki, yəni fiziki, istərsə də kimyavi, yəni fermentlərin təsiri ilə dəyişiliyə uğraması prosesi getməlidir. Bu prosesi də həzm prosesi adlandıracağıq biz. Yəni Qida maddələrinin mexaniki və fiziki, mexaniki, yəni fiziki eləcə də kimyavi dəyişikliyə uğradıqdan sonra hüceyrələr tərəfindən mənimsənilib, orqanizmin plastik və enerqetik mübadilə proseslərinin tənzimində iştirak etməsi həzm adlanır. Həzm orqanizmədə üç formada baş verə bilər. Hüceyrə daxili həzm, hüceyrə xarici həzm və membran həzmi. Hüceyrə daxili həzm fagositlar qabiliyyəti olan hüceyrələrdə, yəni e, ağ qan hüceyrələrində, lekokitlərdə rast gəlinir, hansı ki, fagositlar, yəni fagositoz prosesini bu yerə yetirəcəkdir. Hüceyrə e, daxili həzmi dedik, hüceyrə xarici həzm. Hüceyrə xarici həzm isə e, vəzi ifraz edən, e, yəni mh, hüceyrələrdə bu ferment lərin təsiri altında addeten baş verəcək. Növbəti həzm isə membran həzmidir. Membran həzmi isə bağırsaq xovlarında, yəni onların əsasən də nazik bağırsağın xovlarının səthində fermentlərin təsiri ilə baş verən həzm prosesidir. Bişəkintədə gördüyümüz kimi həzm sistemi həzm kanalı və həzm vəzlərindən ibarətdir. Həzm kanalı ağız boşluğu, udlaq, qida borsu, mədə, nazik və yoyğun bağırsaqlardır. Həzm vəzləri isə qaraciyər, mədəaltı vəz və böyük ağız suyu vəziləridir. Həzm kanalında gedən proseslər həzm sistemi orqanlarının ifraz etdiyi maddələr Bu slaytta həzm sistemi orqanlarının ifraz etdiyi maddələr göstərilmişdir. Hansı ki, bu maddələrə ağız boşluğudan, yəni ağız suyu, udlaqda selik və digər orqanların həzm sistemi təbii ki, orqanlarının ifraz etdiyi məhsullar öz əksini tapır. Maddələr öz əksini tapır və e, növbəti slayt olacaq ağız boşluğunda həzm. Bəli. Ağız boşluğu həzm kanalının başlanğıcını təbii ki, bildiyimiz kimi təşkil edir və ağız boşluğu 2 hissəyə ayrılır. Ağız dəhlizi və xüsusi ağız boşluğu. Ağız dəhlizi ön və yan tərəflərdən dodaqlar, yanaqlar, arxada isə dişlər və alveol çıxıdları ilə həyata olur. Ağız dəhlizi ağız yarığı vasitəsilə xarici açılır. Ağız yarığı da dodaqlar ilə həyata olunur. Yəni e belə deyək bizdə e, həm dodaq, həm də ki yanaqlar xaricdən e, belə deyək dəri, daxilən isə selikli qişa ilə əhatə olunmuşdur. Təbii ki, damaq hissəyə gəldikdə damaq ağız boşluğunun damını təşkil edəcək. E, Vurğulamaq istəyirəm ki, damaq da özü iki hissədən ibarət olacaq. Ön damaq, e, deməli ün yəni hissə 3də 2 hissəni biz sərt damaq adlandıracağıq, arxa damaq, yəni 1/3 hissəni isə yumşaq damaq adlandıracağıq. Yəni bu hissələri yadda saxlamaq lazımdır, vacibdir. Növbəti slayda keçid etsə görərik ki, ağız boşluğunda həzmdə ağız suyu vəzlərinin əhəmiyyətindən danışılır. Ağız suyu vəzləri təbii ki tüpücək vəzləri adlanır və bunlar 300 iri vəzilərdir. Sən altı dil altı qulağı yanı və bu vəzilər buların mərkəzləri uzunsul beyində yerləşir. Ağız suyu ifrazı mərkəzi və növbəti slaytta ağız suyunun tərkibi göstəriləcək. Ptyalin, maltaza, lizozim fermentləri. Ptyalin fermenti nişastanı şəkərə çevirəcək. Maltaza fermenti karbohidratları glukozağa parçalayacaq. Lizozim fermenti isə bakteriyalara öldürücü təsir göstərəcək. Deməli Ağız suyunun tərkibində, yəni ki, bunlar göstərilmişdir. Ağız suyu qidanın təbii ki, isladılmasında mühüm rol oynayır. Ağız boşluğunda qidanın isladılması ilə yanaşı, qidanın həmçinin xırdalanması prosesi də baş verəcək. Bu prosesi isə təbii ki, dişlərimiz yerinə gətirir. Dişlər təbii ki, görürük ki, quruluşuna görə eynidirlər, funksiyalarına görə isə 3 növdürlər: kəsici dişlər, köpək dişlər və azı dişləri. Kəsici dişlər qidanı kəsməyə, köpək dişləri qidanı parçalamağa, azız dişləri isə qidanı xırdalamağa xidmət edəcək. Və növbəti slayda nəzər də yetirsək, artıq burada dişin quruluşu öz əksini tapır. Hər bir diş tac boyun və diş kökündən ibarətdir. Burada mina qatı, dentin qatı, özəy diş əti, diş sementi və onun yerləşdiyi çənə sümüyü, təbii ki, üst və alt çənə sümükləri nəzərdə tutulur. Hər bir diş də damarlar və sinirlərlə təchiz olunur biz növbəti slayda keçid alsa, kiçik yaşlı uşaqların dişlərinin quruluşu, müxtəlif aylarda uşaqların dişlərinin quruluşu öz əksini tapacaq və qeyd etmək istəyirəm ki, dişlər e, adətən uşaq e, yəni 6 aylıq olanda si dişləri, yəni dəhşət dişlər çıxır, sonra si dişləri tökülür və daimi dişlərlə əvəz olunur. E, sonuncu 4 ədəd ağıl dişi isə, hansı ki 4 ədəd böyük azı dişi deyirik, bir qədər yəni gec yaşda çıxırlar. Ə, yəni 16, 18, yəni ki bu yaşlarda çıxırlar ə, və onlar çox gec çıxırlar, ancaq tezdə xarab olurlar. Ümumilikdə götürsək, demək lazımdır ki, insanın normal ontogenezi zamanı cəmi 20 dişi 2 dəfə çıxır. Artıq ə, Ağız boşluğunda həzmi yekunlaşdırdıq. Ağız boşluğundan sonra təbii ki, növbəti həzm kanalının hissəsi udlaq olacaq. Udlaq da özü 12-14 santimetr uzunluğunda olan borulu orqandır. Ağız boşluğunu qida borusu ilə, burun boşluğunu da qırtlaqla birləşdirir. Udlaq üst hissədə burun boşluğu, ağız boşluğu və qırtlaqla, arxada isə boyun təqərlərinin cisimləri ilə əhatə olunmuşdur. Yuxarıda da kəllə əsasına bağlanır. Udlağın divarı selikli, lifli, əzələ və birləşdirici toxuma növlərindən təşkil olunmuşdur. Növbəti hissə təbii ki, e, deməli, gələcək qida borusu. Qida borusu 25-30 santimetr uzunluğunda olacaq. Bu da boru şəkilli bir orqandır. 3 hissəyə bölünəcəyi: boyun düş və qarın hissə. Qida borusu Udlaqdan gələn qidanı mədəyə ötürəcəkdir. Və artıq növbəti hissə artıq olacaq bizdə mədə planımızda olduğu kimi nədi şirəsinin tərkibində ilk əvvəlcə nəzər salaq pepsin, ximozin, lipaza fermentləri var. Pepsin zülalları parçalayır, ximozin süd zülallarını parçalayır, lipaza isə süd yağlarını parçalayır şəkildə mədə təbii ki, əks olunmuşdur. Biz mədəyə nəzər yetirsək, görərik ki, mədə həzm kanalının ən geniş hissəsini təşkil edir. Uzunluğu 21-25 santimetrdir, mədənin eni 12-14 santimetrdir, tutumu isə 3 litrdir. Mədənin qida borusu açılan hissəsinə onun girəcəyi On iki mama bağırsağın başlandığı hissəsini isə çıxacağı deyilir. Giricəy dəliyi ilə çıxacaq arasında olan hissəsi bədənin cismi adlanır. Giricəy dəliyində yuxarı olan hissəsi isə onun dibi adlanır. Və bədənin iki əyriliyi var. Bunlardan kiçik əyriliyi sağa, böyük əyriliyi isə sola baxır. Bədənin divarları qeyd etmək istəyirəm ki, silikli, silik 6. Elici də əzələ və siroz qışaqlarından təşkil olunmuşdur. Qeyd edək ki, artıq ə, mədədə zülallar və qismən də yağlar həzm olunacaq. Qida ilə mədəyə daxil olmuş mikroplar isə xlorid turşusunun təsirindən məhv olacaqlar və növbəti hissə bizdə olacaq. Artıq Nazik bağırsaq. Nazik bağırsaqlarda həzmin gedişinə nəzər salsaq, boşluq həzmi, membran həzmi və sorulma proseslərindən ibarət olacaq. Nazik bağırsaq özü 5-6 metr uzunluğundadır. Bildiyimiz kimi, 3 hissəyə bölünür. 12 barmaq bağırsaq, acı bağırsaq, qalça bağırsaq. 12 barmaq bağırsaq 25-30 sm uzunluğundadır. Yuxarı, edə və aşağı hissələrə bölünür. On iki mama bağırsağa öd axacağı və eləcə də nəcaltı vəz axacağı açılır. Acı və qalça bağırsaq birlikdə 5 metr uzunluğudadır. Anatomik hududlarda məhrumdur. Bunu yadda saxlamaq lazımdır və növbəti slayda keçid etsək, burada artıq yoğun bağırsaq öz əksini tapacaqdır. Yuğ barsağın xarici səthində zolaqların, köndələn şırımların eləcə də pi çıxıntılarının olması ilə nazib barsaqdan fərqlənəcək. Kör barsağın içəri və aşağı tərəfdə bir çıxıntısı başlayır ki buna da biz soxulcana bənzər çıxıntı deyirik. Hansı ki bu appendix adlanır. Yoğun bağırsağın axırıncı hissəsi isə düz bağırsaqdır. O 15-20 sm uzunluğunda olub anus dəliyi ilə ə, yəni bitir. Anus dəliyi ilə bitir. Və növbəti slayda keçid alsaq Bu slaytta da görürük ki, bağırsaqlarda həzm, yəni ki, bağırsaqlarda baş verən həzm prosesi şəklində öz əksini tapır. Bağırsaqların növbəti slaydımızda bağırsaqların selikli qişası və xovları göstərilmişdir. Nazil bağırsaqla yoğun bağırsağın fərqi. Görürük ki, nazil bağırsaqda xovlar daha çox üstünlük təşkil edəcəkdir. Şəkillərində də, də bu öz əksini tapır. Növbəti slayt artıq nazi və yoğun bağırsaqda baş verən proseslərdən ibarət olacaq. Ümumi elə bil ki, bağırsaqlarda qidanın həzmi yekun kimi bu slaytta nümunə göstərə bilərəm ki, nazi bağırsaqda boşluq həzmi, membran həzmi, sorulma prosesi gedir. Boşluq həzmi həzmzirələrlərin təsirindən çevrilməyə uğrayır. Membran həzm qida maddələrinin çevrilməsi, hansı ki, bağırsağın səthində gedir və sorulma prosesi gedir. Sorulma prosesində də hansı modellərin sorulması? Təbii ki, bu da slaydın 80-ni tapır. Glukozadır, amin turşularıdır, su və mineral duzlardır. Yoğun bağırsaq artıq həzmin başa çatdığı bələdiyyə hissədir. Sorulma burada daha hansı modellərin sorulması baş verir? Su və vitaminlərin sorulması baş verir. Və qeyd etmək istəyirəm ki, ə, hazm prosesinin tənzimi sinir yollarda ola bilər, humoral yollarda ola bilər. Sinir tənzimi ağız boşluğu, ağız süy vəzləri, qida borusu, mədə vəzləri, mədəaltı və humoral tənzimdə isə mədə vəzləri və mədəaltı vəz. Yəni ki, bunlar əks olunur o həzmin tənzimidir və növbəti e, yəni ki digər iki vəz isə qaraciyər və mədaltı vəzdir. Hansı ki mədaltı vəz mədi ilə 12 barmaq bağırsaq arasında qarın boşluğunda yerləşir. Çəhrayı rəngdədir. E, sanki yarpağı xatırladır. Açacaqları 12 barmaq bağırsağa açılır. Ə, qarşıq vəzidir mədət və mədət vəzinin hazırladığı fermentlər ödün təsirindən gedildim ki, fəallaşır və bütün qidalı üzvi birləşmələrə ancaq qələvi mühitdə təsir göstərir. Qeyd etmək istəyirəm ki, onun ifraz etdiyi fermentlər yağların, zülalların, karbohidratların parçalanmasını izləb sizə təmin edir. Mədət vəzi qana usulin hormonunu ifraz edir, insulin hormonunu ifraz edir və karbohidrat mübadiləsinin tənzimlənməsində həmçinin daxili sekresiya vəzisi kimi də iştirak edir. E, yəni şəkərli diabet xəstəliyinin yaranmasında da, yəni ki, artıq e, başlıca səbəb, yəni mədə altı vəzinin ifraz etdiyi daxili sekresiya vəzi kimi ifraz etdiyi insulin normolu ilə bağlıdır. Növbəti yəni vəzimiz isə qaraciyərdir. Qaraciyər vəzisi ən iri vəzidir. Qarın boşluğunun sağ tərəfində yerləşir. Ə, qara ciyərə iki qan damarı gəlir. Dalaq və həzm kanalından gələn, ə, yəni qapı venası, aortadan qana qanı gətirən, yəni ə, qara ciyər arteriyası, hansı ki, qara ciyər arteriyası oksigen qazı ilə, ə, yəni ki, təchiz olunmuşdur. Ümumilikdə Qara ciyərdə, yəni ki, ə, zərərli maddələrin əsas hissəsini, yəni 95%-ni zərərsizləşdirməklə qara ciyər ə, qoruyucu orqanizmdə, yəni qoruyucu funksiyan daşıyır. Öz növbəsində yetkin qırmızı qan hüceyrələrini parçalayır, ödəbələ gətirir. Ödəbələ gətirməklə yanaşı nazib bağırsağı ifrazını təmin edir. Nədaltı vəzin hazırladığı şirənin tərkibində olan fermentlərin təsirini artıran, yəni öd, eyni zamanda yağların sorulmasına səbəb olur, dizinteksidici təsir göstərir. Ödün qaraciyərdə arası kəsilmədən əmələ gəlməsinə baxmayaraq, bağırsaqlara ancaq qida olan zaman daxil olur. Bundan başqa qaraciyər həmçinin karbohidrat mübadiləsini tənzimləyir. Karbohidrat mübadiləsini tənzimləməklə yanaşı qandakı artıq glikozanı glikogenə çevirir, ehtiyat altında saxlayır. Lazım olanda isə, yəni əksinə prosesi həyata keçirir. A vitamininin sintezidir, eləcə də A, D və K vitaminlərini ehtiyat altında saxlayır. Zülalların yağların mübadiləsində iştirak edir. Normadan artıq əgər ə, karbohidrat və eləcə də ə, zülal varsa, ə, onları yağlara çevirərək ehtiyat altında saxlama funksiyasını təmin edir. Bundan başqa, toxumalarda belə gələən çox zəhərli amonyakı, yəni NH3-ü nisbətən az zərərli olan ə, belə deyək sidicə fərnə karbamidə, yəni NH2CO- yəni çevirir. Bunu yada saxlamaq lazımdır. Sonra laxtalanmada iştirak edən maddələri protrombin də fibrinogen hazırlayaraq qana verir toksin zəhərli maddələri parçalayır, artıq enerjini qana verməklə bədən temperaturunu tənzimləyir. Yəni bu kimi funksiyalarda iştirak edir. Qaraciyərin ümumiyyətlə yəni ki, qaraciyər də mədə altı vəzidir, həzm vəznlərinin və ağız suyu vəznlərində bunlar həzm vəznlərinə daxil oldu və ən böyük yəni bənzərlərdən biri də qaraciyər oldu. Və əziz tələbələrim, bu gün mən sizin diqqətinizə həzm sistemini çatdırdım. Həzm sisteminin quruluşu, həzmin əhəmiyyəti, həzm orqanları, onların ayrı-ayrı struktur hissələrinin quruluşu, eləcə də qidalanmanın orqanizm üçün nə kimi əhəmiyyəti olmasını, qidalanma normalarına hansı tərzdə riayət etməyimizi, yəni ki bu kimi xüsusiyyətləri nəzərə çatdırdım. Hər birinizə diqqətiniz üçün təşəkkür edirəm. Növbəti dərslərdə inşallah görüşmək ümidi ilə və sonda isə birə qeyd etmək istəyirəm ki, belə şعارla sizə səsənmək istəyirəm ki, sağlam qidalanaq, sağlam yaşayaq.